Salam aleykum millet. Bugün Dəmiryol Vağzalındayıq. Səfərimiz Gəncəyədir. Görsən harun, heç kim yoxdur. Biznes klassda yeri imkanlı uşaqlar. Burada millet hamısı doluşub o bir tərəfə. Gəlib çatdıq. Özünə bağlatmış ola ananı. Bəsən. İkinci mərtəbə bizimdir. O ki rezerv etmişdir. Rezerv də. Buradan mən uzağa bir atacağım. Çəkdik ey. Qatara axıncı dəfə mən Kürdəmirə gedəndə minmişdim. Onda da uşaq vaxtı belə qatarlar var idi onda. Yəni qatara mindiyim də yadıma gəlmir. Yəni mənim üçün də maraqlıdır görək. Komfortu zad nə tədir. Qardaşım bir dənə açıq yola baxsın. Bala bala. Düşdük yola. Ha bu videonu YouTube'da görmüştüm. Sürət qatarında qəpiz zad yerə düşmür. Mən də eynisini yoxlamağa çalışıram. A few moments later. Hələ də qəpiklə dirəşmişəm. Qeyd edim ki, bir çoxları habu sürət qatarları ilə maqnit qatarları qarışdırır. Yəni hablarda sürət maks 140-150-yə zədə qalxar. Ayaq yolsuz adı ham səblə qəşəx keyfiyyətlidir. Böyük yükləri əslində habura qoyurlar, amma biz də ambur boyda yüklərimizi qoymuşuq oturduğumuz yerin yuxarısına. Habura ekonom sinifdə 15 manat. Biz oturduğumuz yer isə biznes klassdır, 33 manat. Bunların mənası nədir? Bunları? Yəqin uşağı paltarının altında gətirib burada çıxardıb qoyur. Yox, eşidən deyil. Amma zarafatsız qatarın da öz yeri var ha. Sadiq unamı, orada burada şey də var, toksot. Zayetka qoymaq da var. Bir dənə tax yoxlayıq. Yıxdı. Biznes klassda getdiyimiz üçün bir dənə biznes skill də yemaq. Hər şeyi evdən gətmişəm yanına. Badamlı. Güvahində bahalı həyat tərzi yaşayırıq da. Adam nə qədər yatar ə? 3 saat yarımdan sonra gəlib Gəncəyə çatdıq. Həqiqətən qatar çox rahat, komfortlu idi. Gördüyünüz abı qardaş bizim izləyicilərimizdən müsəlman qardaşımızdır. Adı Elvindir. Instagramda yazmışdı ki, sizi özüm qarşılayacağım, evzat mənlıqdır. Bismillah. Hə, gəldik, çıxdıq əsil rayon abu havalı öyümüzə. Buna bax, gələn kimi ayın oyunlarını tökdü bura Sadiq. Sadiqin təmizlik bacarıqları da var. Öyün hamamı mənə köhnə öyümüzü abu havanı xatırlatdı. Habu xala Elvinin nənəsidir, çox gözəl, mehriban xaladır. Bizim üçün qəşşax yevşmaqlar hazırlayırdı. Şunka! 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 Xala Zeydin bu videosunu deyirdi. Siz əzbərləmişsiniz bizim videoları. Safiyyət qaynə silərsiniz, qodan olun. Mən gedirəm, uzağı 2 saat işim var. 2 saatdan sonra mən sizin qulluğunuzda... Təşəkkür edirəm, minə xala. Biz özümüz evdə tapılmayacaq, çəkilişlər oyanamıyor, biz fırlanacaq. Nə qədərdir, çəkiliş olsaq, samolot haraqı fırlanır. Pasatka aeroportu. Gələcəksiniz bura. Gələcəksiniz bura. Sağ olun, minnət. Sağ olun. Gəncə doğası çox məşhurdur. Xalamızın doğası isə bir başqa super. Yavaş-yavaş çıxdıq Gəncə ilə tanış olmağa. Gəlib düşmüşük küləyə. Nazır gözlərimiz dağıdır evcə. Getdiyimiz yerlərdə yağış, küləy, nəm, tufan. Bura kərvansaraya oxşadı. Buranın qəribə marşrutları var, fikir verirsən. Qəribə deyil, köhnə marşrutları var. Bu moldur. Gəncə Mol Gəncə şəhərində Heydər Əliyev prospekti ilə Həsən Əliyev küçəsinin kəsişməsində yerləşir. 2014-cü ildə Habran tikməyə başlayıb, 2017-ci ildə qutarıblar. Gəncə Moldan çıxıb, taksiyə oturub, getdik dayışı. Burada külək tez-tez olur yoxsa? Yox, burada külək. Ya bizim gəlişimizlə sizin gəlişinizlə əlaqədar. Bakıdan gətirmisiniz. Hara getsək yağış, burulğan, tornado da. Gəlib çatdıq Gəncənin məşhur parkına. Cəvədəş. Çox sağ olun. Hal-hazırda Qafqazın ən böyük parkındayıq. Yəni Gəncə Heydər Parkı. Deyilənə görə
Heydər Əliyev Park kompleksi dünyanın ən iri 5 parkından biridir. Ümumi sahəsi 450 hektar. Burada 350 mindən çox ağac və bəzək bitkisi əkilib. Buralar həqiqətən yaşıllıq, göz oxşayan mənzərələrlə doludur. Sözün əsl mənasında bu parkın ucu bucağı yoxdur da. Özdə bayquş kimi bizdən başqa işim yoxdur. O qədər küləkdi, istedik ki, çətin bizdən başqa kimsə çölə çıxsın. Sadiq, Kapital Bank. Kapital Bank. Gəncə filialda. Gəncə filial. Orada işçilər yoxdur burada. Və artıq buradan əyləncə mərkəzi başlayır. Gəncələnd istirahət və əyləncə parkı da Heydər Əliyev parkının daxilində yerləşir. Ho! Get atama qardaşıma ho elə. Əllər yuxarı, kasıflara giriş qadağandır. Gəncəyə xoş gəlibsiz. İlk dəfə ablağa görəndə elə bilmişdim, həqiqətən kimsə sallanıb ağacdan. İlk olaraq dedik, bir dənə 2 manatlıq şeyi yoxlayaq. Bir dənə avtoşluq elə sadiq. Oradan keçənmərik. Oha, oradan keç. Tiyomlu yerlərlə gəyirik. Çox maraqlıdır. Abı qaqaş sağ olsun, bizə Abıda bütün atraksiyonlara qonaq elədi. Və belalıqla yenə qaldım qorxularımla üzbəüz. 5 man İlyasdan bə. Çox hündürdü Sadiq. Həqiqət çox hündürdü arı. Hazır ol. İtələmə ya mən. Yox, yox, narahat olma. Özür dilərim. Narahat olma, aşağı elə ora deyəmlə. Allahu akbar. Allahu akbar. Onu bir de renge ağır diye. Rəngi ağardı. Yüngülvari bir şok keçirdim. İndi də başım aldadıb, haba atraksiyonda qorxulu heç zat yoxdur deyib gətirdilər abra. Qorxmayasan sən, roll coaster arı var. 100%. 100%. Yaxşı. İnşallah ümid edirəm mırtlaşmayasan. Yox. Hə, ver. Sürətə zada qoymayarsan, ha, çox xahiş edirəm. Necə var elə qıra getsinlər axı. Çəkil, çəkil. Özdə künc aşağı istədə oturmuşam, elə bir haba deyə yıxılacam. Sadiq yolu ey Sadiq. Hə? Çox qorxuram Sadiq. Sadiq çox pis oluram. Nə olar dinən saxlasın. Saxla, saxla, nə olar? Saxla, saxla. Yo, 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 çox pis olar. Sadiq saxlasın. Saxla, saxla. Saxla bebeş. Saxla, saxla. Saxla, saxla. Saxla bebeş. Yaxşı. Saxla, saxla. Biraz məndə osteoxondroz var, uje beynim fırlandı. Başım ərənif infarkt oldum. Bugün mən şəkər tapacağım gündür. Öldüm, dirildim. İndi gedirik hava və əsəbətinə. Özdə küləkli havada. Şirin dillərinə salıb, həyatım boyu oturmadığım şeylərə gətirib mindirdilər. Bugün konkret ekstremal şəraitdir. Külək falan adamı da aşırır. Bunda vabşim hündür və ayaqla getmək biraz adamı həyəcanlandırır. Görək də başınıza nə gəlir. Oy, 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 oy. Sola baxma, sola baxma, sola baxma Harun. Harun pedalla, Harun pedalla. 1, 2, 3, 4. 1, 2, 3, 4. Rəst və, rəst və. Oyda bir dənə külək yox, xahiş edirəm. Bir dənə bəh külək vurmasın. Mən... Oğlu! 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 Sən avrığın ox! Dönəndə adama elə hiss gəlir ki, elə bir havdək yıxılasısan. Mən adrenalin zat istəmirəm, ha ki. Adrenalin zat istəmirəm mən, Sadiq. Digər atraksiyonlar heç olmasa biraz tez gedir. Bu yavaş gedir, adamın ürəyi vapşəm üzülür. Dönəndə əyliraq, elə bilsən aşaqsan. Ondan sonra isə rəngi dəyişdi. Gözü bağlı gəl bundan sonra. Paraşütdən zatdan necə tullanacaqdın? Nə bilim, 100 min abunə olaq çıxırıb paraşütdən zatdan. Eyvə, qələt edəyəm, paraşüt zat lazımdır. Sarılıq kursu qoymaq olar, buranın adın. Sarılıq mərkəzi, əyləncə də yox. Burada əmlə yüngülvari qorxu ev də var. Qaranlıqdır deyə kameraya heç nə düşmür. Elə də qorxulu deyil, amma cəmi bir yerdə yüngülvari dissində ox. Yəni o da abı səhnə idi, Sadiqin ürəyə getdi. İndi də başımı aldadıb, abı atraksiyona çıxarmağa çalışırlar. Yarım saat danışandan sonra
Kardeş razı saldı. Gətirirsən, mindirirsən, hamısını da qışqırdırsan. Hamısına da deyək qorxulu heç də yoxdur. Yəni mən bu dirənməyim var ha. Yəni özümə də məhətər qalıram da. Yəni dirənirəm axıra qədər. Ya Allah. Üzü əsirəm. Hə, vəsə nə oldu ki? Hə, bir bax gör aşağı nədir. Yok. Hə, vəsə bax belə. Qaqaş bəsdi! Qaqaş bəsdi! Bəsdi qaqaş pitar oldu. Adama deyərlər, gör heç qaqaş sənə eşidir. Məzələnsən? Gözdə da məzələnəcək hal var sadəqi məndə. Sonda qutararkən üzümdəki o xoşbəxtlik, təbəssüm. Bu belə şeylə qorxusuna qalib gələ bilər, tormuzdan. Qaqaş bizə attraksionlarda hərrədi, fırradıb, dilimizi qurutduqdan sonra qəşşax bir kokteyl hazırladı. Dilim quruyub öcəyin ağzından isti, küləh bir tərəfdən, həyəcan qorxu bir tərəfdən. Möhtəşəm dəyir. İndi mən baya düşdüm ki, bu qardaş niyə belə eləyədi? Birinci apardı, bizim dilimizi, dodağımızı qurutdu. Sonra gəldi ki, indi kokteylim üçün baxın ləzzət. Çox möhtəşəm idi. Təşəkkürlər qardaş, çox sağ olasın. Parkın içində restorana girdik. Habda bilə qəribə heykəllər də var idi. Ullam orada başımı partladaram. Mərfət oz qanacaq oz olsun. O da o! Söhbət var deyən qaqa. Təmiz kərə yağı var, istəmirsiniz? Çox sağ ol, hər şey üçün minnətdarıq. Qonaq pərvərliyin üçün təşəkkürlər. Axşam oldu, parkdan çıxıb qayıtdıq öyümüzə. Gəlmişik, qayıtmışıq axşam öyümüzə. Burada burada it var. Sakit-sakit keçirik, nənə, habda itləri var. Sadiqi qoyub qaçdım. Yazıq orada əlinlə qapını saxlayıb qalıb. Sadiqi qoyub qaçdım. Nənə sağ olsun, gəlib xilas elədi. Nəhayət gəlib evimizə girdik. Yaxşı düşdəmədi ha. Qardaşdırmadı. Sən bilirsən ki, mən itlərdən qoyub mən darızanın qabanında tutmuşam azarı, qaçıb yuxarı. Başqa təsəlli ver ki, itdən qorxma. Hal-hazırda millət Gəncəski Tarqovdayıq. Yəni o qədər Tarqoviyə çox oxşayır ki, yəni dəhşət də kopyasıdır. İndi buralardan biraz göstərəcək. Bakıdakı Tarqoviyə oxşayan Habı Cavadxan küçəsi Gəncə şəhərinin mərkəzi və uzun küçələrindən biridir. Küçə Gəncənin sonuncu xanı Cavadxanın şərəfinə adlandırılıb. Habı küçə Gəncədə salınan ilk küçələrdəndir. İlk salınan da adı Elizavetpol küçəsi idi. Sovet dövründə Habı küçəyə Mirzə Ələkbər Sabirin şərəfinə Sabir küçəsi adı da verilmişdi. 1899-cu ildə tikilən və Alman mühəndisi Zingerin yaşadığı Habı ev də Cavadxan küçəsinin tarixi tikillərindəndir. Gəncəski Tarqovdan çıxdıq dedik, gələk yaxınlıqda Xan bağı var, orada məşhurdur. Görək o Xan bağı nə təyirdi. Biz niyə hara yeri Xan çıxır ortalığa? Hər yerdə Xan var. Yana-yana pişə-pişə Xan bağına gəlib çatdıq ordadır. Xan bağına gəlib girdik. Möhtəşəm bir yaşıllığı var. Su quruyub amma burada deyəsən. Hə, Xan yəqin evinə çəkdirib. İsti gəzintidən sonra Habıda qəşşax sərinlədox. Bu bağ rəsmi sənədlərdə Xan bağı adlandırılsa da, əslində Sərdar bağıdır. Sərdar bağı 1847-ci ildə Çarın Qafqazdakı canişini, Sərdarı Knyaz Mikhail Vorontsovun təşəbbüsü ilə salındığı üçün bu adı almışdır. Gəncədə tarixən xanların istirahət mərkəzi kimi mövcud olmuş Xan bağı Rus işğalından sonra ləğv edilmiş və bağda yerləşən bir qism ağaclar da Sərdar bağına köçürülmüşdür. Yeri gəlmişən ətirşahdan bizə Azərbaycan brendi ətirlər gəlib. Ətrimizin adı Azərbaycan Forest, yəni Azərbaycan meşəsi. Kakraz meşəlikdə, yəni Xan bağında bunu istifadə eləməyi. Azərbaycan Forest, Azərbaycan Forestində mükəmməl bir şeydir. Hal-hazırda gedirik Putulka evidir. Putulkadır, nə doğmamışım. Putulka ev Gəncənin ən tanımış evlərindəndir. Deyə gəlib çatdıq putulqalara. Olan hamısı yığsaq 10 qəpikdən. Yığıb satırsan da olan. Putulka öyə gəlib, qapını döydük ki, görək kim nəsə məlumat zad ala bilirik. Salam, hər vaxtınız xeyir.
Satdıq butulkaza götürmürlər. Satdıq butulka götürmürsən, soruşub dedim bəlkə qabağa düşərəm. Müəllim bizə məlumat verdi ki, bəs bu ev ona babasından miras qalıb. Butulka evi İbrahim Cəfərov adlı memar 1966-67-ci ildə müharibədə itkin düşmüş qardaşı Yusifin xatirəsinə tikib. O ümid edib ki, 26 yaşında əsgər gedən və geri qayıtmayan Yusif bir gün bu evin sorağını eşidəcək və geri dönəcək. Evin inşasında kiçik dərman şüşələri, təbii müxtəlif ölçülü daşlar və butulkalardan istifadə olunub. 48 min butulka. Qardaşlar da tanıdı, dedi. Gəlin ara getmək istəyirsə söz aparaq izləyicilərimizdir. Dəyərli izləyicilər, indi isə gəlmişik erməni vəhşiliyinin Gəncədə törətdikləri terror aktını sizlərə göstərməyə. Çoxlarınızın da bildiyi kimi Gəncə hadisələrində 2-ci Qarabağ müharibəsi zamanı ermənilərin atdığı raket zərbəsi nəticəsində bir çox yerli dinc əhali Gəncə sakinləri dünyasını dəyişmişdi. Uşaqlı, böyülü, ailələr. İndi o ermənilərin törətdiyi vandalizmi, terroru sizlərə nümunə olaraq göstərəcəyik. İlin oktyabr ayında ermənilər tərəfindən Gəncəyə edilən raket zərbələri nəticəsində 6-sı uşaq olmaqla 26 mülki şəxs həlak olmuşdur. 31 uşaq olmaqla 142 dinc sakin müxtəlif dərəcəli bədən xəsarətləri almışdır. Təsəvvür edin, burada əvvəl bağça var idi. Raket zərbələri nəticəsində artıq ondan da heç bir əsar əlamət qalmayıb. Hə, bu gülə bax, hə, kişilərə. Adam oxşayır, bir şeydir. Elə bir oturub istirahət eləyir. Ya burada nədir ki? Orqanik şeylər gətir. Bu mağazada qardaş təbii yağlar, bitkilər, bir sözlə təbii zadlar satır. Sizdə deyəsən belə bitkilər falanla belə satışlar da, qardaş? Orqanik. Qardaş, təbii şeylər, bağ, bəhməz, soyuq sıxma yağ var, ədviyyat, qara üzüm bəhməzi var, incirli, xurma. Fərqi nədir ki onların elə? Onlar hərəsi bir şeyə xeyirdir. Misal üçün, xurma bəhməzi mədə bağırsağa, mədə bağırsaqda rakucerələr varsa, o çox xeyirdir, sırf mədə bağırsaqda. Bəli. Siz həm Türkiyədən gətirirsiniz də onu elə? Ümumiyyətlə, bizdə müxtəlif demək var ki, yaxın şərq ölkələrindən. Bu nədir qardaş? Tamarik deyirlər buna, bu meyvədir. Bəlkə qoymaq qardaş, yeməksiz. Yeməli deyil mi? Baxacağım buna. Yeməli deyil bəlkə? Deməli, Osmanlı dövründə bundan şərbət hazırlayırdılar, dəmir hindi şərbəti deyirdilər. Mıxəklə, hillə qatıb bunu qaynadırdılar. O vaxtı isti hava vardı, çox sərin içki kimi hazırlanırdı. Hə, içkisi hazırlanmış. Maraqlı bir dadı var. Nəyə oxşatdınız, qardaş? Turşu. Deməli, alma turşuları olar, belə satırlar marketlərdə. Ona da oxşadı var. Turşu da onu tanımıyorum. Faydası da nədir? Vitamin C ilə zəngindir. Bir də qanda gemoqlarına atmaq. Ümumiyyətlə, qarazirə də, məndə dəhşət dərəcədə qarmayıt var idi, sadiq. Yəni, mən aylarla başımı divara vururdum da, o qədər şiddə. Mən əməliyyat demişdilər, bir çay qaşıqı təmiz zeytun, bir çay qaşıqı da qarazirədən. Başladıq burnuma tökməyə. Mən onunla bir həftəyə sağaldım. Bu nədir bəs? Acılıq otudur. Acı baba? Acılıq otu. Acılıq otu. Çox məşhurdur. Acanda yiyib yiyirsən, yoxsa? Yox, yox. Bu insanı elə bir mədə bağırsaq sistemini təmizləyir və arıqlamaq səbəb olur. Hə. İndi bir çox insan arıqlama xarici yaşayan İşte bir səbəb var. O Vietnam darçınıdır. İndi hər yerdə darçın satılır. Yox. Bu amma əsl Şri Lanka darçınıdır. Yoxsa Şri Lankadır. Hə, Şri Lankadan gəlir. Qardaş, bu deyəsən anakonda zəhəridən. Anakonda nədir? Kobra. İvan yağı deyirlər. Bəli. O ilan yağı. Bəli. Bu ilan yağıdır, amma tərkibində təbii otlar qarışımı yağdır. Bu saça xeyir. Saç tökülmənin qarşısını almağa yeyin, saçların çıxmasına səbəb olur. İlan yağı da bəzi gəlinlər üçün də. Kofelərimiz var. Kofelər. Bunlar təmiz kofedən. Bəli, bəli. Çox gözəl ətri var. Oh, bax bu. Məsələn, kofe barədə deyirlər ki, kofenin atası Efiopiyadır, anası Braziliyadır. Çünki Efiopiyada kəşf olunub, amma Braziliyada ən çox istifadə olunub. Qoxusundan. Bəs BBC kimdir? Onu bilir. Yəni, sən də başı ağrıtdı, qardaş. Allah razı olsun. Təşəkkür edirəm məlumat üçün. Bunları da fırlatdıq. Qardaşın mağazası düz Gəncəmolla üzbəüz yerləşir. Əfəndə Orqanik. Habitə əflərə keçsaz mütləq yaxınlaşıb məhsullarına bir nəzər salın.
Maksim taksidən sifariş vermiş, ox geyirox muzeyə. Gəncədə Maksimdən nə vaxt taksi sifariş verdi, qabilə sınıq sökü şeylər gəldi. Maşın can verirdi, elə bir, sökülürdü maşın. Nə yazıb bura? Tarix muzeyi. De burada. Hə. Gəlib girib qalmış ox gəl, bu muzeyin harasıdır, hardan giraq? Birincidə də bilən muzeyi görürüm, at görürüm. Hoş gördük. Hoş gördük, yoxdur. Daşlardan zaten beni götürüp gel, klasa da onu sende. Muzey babasıydı. Bəli, bəli, hanım. Sən deme muzeyi remonta bağlanıb, biz de girmişok eşyalayan ox. Abura məşhur Gəncə Qala Qapları, Arxeologiya ve Etnografiya Muzeyi Abida kompleksidir. Yeri gelmişken, əsr Gəncə Qapısı 1139-cu ildə Gəncə zəlzələsi zamanı şəhərə qarət məqsədilə hücum etmiş Gürcülər tərəfindən Gürcüstana aparılmış və hazırda bir tayı Gelati Monastırında saxlanılır. Buradan deyəsən nəsə giriş var. Hələ görək, buralar nə tər yerdə. Gördüyünüz kimi burada belə çoxlu tarixi əsərlər var. Bu da əsərlərdən biridir. Şiddətləşmir nə bu da? Bu da yəni qaşınmaq üçün alıb da. İnan elə qaşıyaram bundan. Axşam yatanda bilmirəm nə dişləyibsə, hər yerimi dişləyib, amma qaşınıram bu. Ümumiyyətlə Harun, Gəncənin ən belə məşhur, ən tanınmış tarixi eksponatları həmişə xalçalar olub. Bu vesabet daha niye sen crossfit olan o vaxtı məşğul olmaq için de? Baxın, cəhsinə olan cəhrədir, cəhrə. Kalxırıb, bu harada? Üçüncü mərtəbə, hə? Bu üçüncü mərtəbədir. Həqiqətən, bu geyimlə, bu uzun geyimlə. Gör nə gözəl. Yəni, umumən, yəni, xanım xatın görünüş verir də, uzun geyimdir. Yəni, qadınların üzərində bir başqa... Sındırmışdım şəhəni. İnan bir də, bu şəkil o spirt qaba vurub qırdığın kimi, bunu da qırsam, vs. da. Gəldik, çatdıq yuxarılara. Balık tutursan, ha? Aşağı düşüb yollandıq avtobus dayanacağına, yaxında Nizami məqbərəsi var, gev oranı da görək. Neysən, maşın saxlayırsan? Gel. Zarafat zarafat ama işe yarayır an deyirəm. Ay maşallah, nə boydadır bura? Elə bir kürdəminin ortasında muzey tikiblər. Məşhur Nizami Gəncəvi məqbərəsi. Bura şairin əsərlərini tərənnüm edən Tuncdan abidədir. Dirəşə, qaqa, öküzlə prisidani eləyə bilərsən? Qaqan daşdan pul çıxardır. Asas o şey deyil. Kim? Az yutu ver da, Sadiq. Nizami məqbərəsindən çıxdıq, yanırıq, suyumuz da qutarıb, taksi də tapamırıq. Ora çıxırıq, 10 manat verir, bura gəlirsən 2 manat verir. Dedik, yeçomuz gəl, buradan sifariş verək, görək. Taksi tapırıq, dilim doda burayı belə səhralıqda gəzirəm. Uzun incə bir yoldayıq, qalmışıq iki tələrdə. Şükür sonunda zorbalayla bir taksi sifariş verib yola düşdük. İcra hakimiyyətinin qabağından keçirdik, gördük adamlar yığışıb, didox yaxınlaşaq, görək nə temadır. Pul paylayırlar da. Bəyin işə qəbul edir. Hə, iş qəbul olunur. Müəllim elə bildi, jurnalist Sadoqcu dərdini başlamışdı açmağa. Habiri isə Şah Abbas və ya Cümə Məscididir. Məscidlə üzbəüz isə Cökək hamamı yerləşir. Hamam 1606-cı ildə memar Şeyx Bahəddin Məhəmməd Amilin layihəsi əsasında tikilmişdir. 2013-cü ildə isə tarixi orijinallığını qorumaq şərti ilə restorasiya olunmuşdur. Hamamla üzbəüz isə həblə İslama qədərki dövrə aid nekropol abidələr yerləşir. Nəm həblə qoyun moyun, 6-7-ci əsrlərə aid daş sütun, qədim şir həmişə şirdir mənim qərdəşim abidəsi və s. Gəncədə həbələ mini, fake qız qalasından da rast gəldik. Gəncədə bir çox gəncəlinin belə bilmədiyi çaynik ev haqqında eşitdik. Araşdıra araşdıra, çətin yolla keşə-keşə didox geyək, oranı da tapaq. Nənələri rast gəlib soruşduq ki, bu çaynikdən tikilən ev hardadır? Evi çaynikdən tikirdi. Nəsə, nənələr bilməyib bizdən daha çox təəccübləndilər. Amma şükür, nəhayət zorbalayla gəlib məkanı tapdıq. Haba öyün tikilməsində 5000-ə yaxın çaynikdən istifadə olunub.
Tikilinin keçmiş sahibi Əliyev 1970-80-ci illərdə Gəncə Çini qablar zavodunda çalışıb. Elə həmin vaxt istehsal prosesində yararsız sayılan məhsullardan istifadə edərək habı öyüdükif. Hal-hazırda gəlmişik parkausta nədir bura? Burdan girirlər. Hə, Sadiq, bura dedilər də. Nə bilim, deyiblər də, görək də. Hə, gəlmişik. Deyirlər ki, Gəncə peraşqiləri ilə məşhurdur. Yəni, gəldik, görək ki, nə fərqlidir bu peraşqı, yəni, nə düşürük? Oxşun peraşqı məyə gəlmişik. Bəli, bəli, uzun uzay, peraşqı məyə gəlmişik. Hələ kirik girişimiz qəşəkdir. Güllü, bostanlı. Nədir bu, feykdir? Hə, feyk bir şey. Elə bir dəmir. Düşüb aşağı, əyləşdik. Gətirin peraşqiləri. Demək, peraşqilərin zadın qiymətini soruşduq. 20 manata dedilər. 20 manata peraşqı yemisən, amma nə qədər? Yox. Yarım litr kola da 2 manat 50 qəpik. Yəni, dəhşət bahaçılıq. Eksklüziv peraşqilərimiz bunlardır da, hə? Gəncə peraşqısı deyirik. Mən nəsə gözləyirdim ki, nəsə fərqli. Xüsusi bir şey yox, peraşqıdır. Xüsusiliyi ondadır ki, bahadır, 1 manata. Bahalı peraşqilərimizi yedikdən sonra didox bir Gəncə şəhərinin ortasından keçən Gəncə çayına da bir nəzər salaq, amma gördüyünüz kimi. Hayif ki, quruyif. Gördüğünüz abı yeri isə köhnə Gəncə bazarının, kolxoz bazarının təzələnmiş versiyasıdır. Görünüşünün müasirliq, qədimliq zad eləyib və bilə qəşək bir şey çıxardıqlar ortaya. Birinci mərtəbəsi mermeyi və göy göyərti bazarıdır. İkinci mərtəbəsi də bilə geyim meyim. Motal pendirdir bu. Neçədir ki o? İyindən hiç görmürsən, iyi vurdu buralar. Maraqlıdır, görəyim tam necədir. Çox sağ olun. Dağdan gəl. İnteresli bir şeydir, dağı motal pendiri. Kilosu 20 manat. Bu darvazalar köhnə darvazalardandır. Özəlliyi də odur ki, bunda incə səsdir, bunda isə qalın. Yəni, arvad xeylaqları birin döyərdi, kişi xeylaqları birin. Habi ilə də öy sahibi qapıda dayananın kişi yaxud qadın olduğunu bilərdi. Basadik, keçmiş dövrdə bunu götürəndə, məsələn, bilirdilər ki, evlisən, bunu da götürəndə də bilirdilər ki, qız uşağısın. İndi gəlib çatdıq mənim səbirsizliklə gözlədiyim, səbirsizliklə getmək istədiyim məkana, yəni Göygöl. Yeri gəlmişkən Göygölə giriş üçün adama 2 manat verdik. Gəldik, çatdıq, indi burdan ayaqla qalxasıyıq Göygölə tərəf. Görək nə təyirlərdir, yəni bizdə də ilkdir. Birinci dəfə də. Yorulmamsan? Yox, mən yorulmamışam, baraqdan yavaş-yavaş deyən sənsən. Sonuçta buranı tez-tez düşmüyüm. Nədə tez-tez düşmüyüm? Buraxırsan özü bu. Buradan sposqdır. 300 metr yazmışdı Göygölə. Yəqin ki, burdandır da, mən də sənin kimi. Və gözəlim gölü görürük, nəhayət gəlib çatdıq. Hoş gördük, ay qardaş. 1139-cu ildə Gəncədə baş vermiş zəlzələ nəticəsində Kəpəz dağının bir hissəsi uçaraq Ağsu çayının qarşısını kəsib. Nəticədə bu gözəl göl ortaya çıxıb. Göygələ tamaşa eləyib qutardıq. Mağabralardan deyirlər ki, nəsə, Maral gölü, hə? Maral göl də var, çox qalxırıq. Deyirsən, hani niyə Maral göl deyirlər orada? Marallar var orada, yəni ki. Mən bilmirəm, deyirəm. Ya da ki, Maral Tahir qız orada var. Göygöldən çıxıb elə promoy yollandıq 7-8 km uzaqlıqda olan Maral gölə. Maral gölə qalxarkən burada qaydalardır. Nə bilim, ovlamaq olmaz, balıq tutmaq olmaz, inəklər olmaz, gül seyləmək olmaz, ağac kəsmək olmaz, nəsə də. Əsas odur nəfəs almaq olar. Qarşımızdakı Maral gölə qalxan avtobusdur. Çatanmadıq maşına. Gözləyirik növbəti. Gəlsin inşallah, ondan qalxacaq Marala. Sadiq gəlir. Qabaqda sınav olur. Sevinə bilərsən. Gəlib çatdıq, habu məkandan da Maral gölə getmək üçün bir 200-300 pləkən qalxmalıyıq. Ancaq bizə aclıq basdığından didoqabıda bir qarağıdalıdan, qutavdan tıxaq. Harun, neysən? Nə fikirləşirsən? 500 dənə pləkən çıxasan, qarağıdalı ilə su içəlirlər. Bulaya-bulaya çıxmaq sən ki, Harun? Fikirləşməm, nəsə. Qarağıdalıdan sonra neçə saat sonra su içmək olan? Suyu soruya. Yer gəlmişkən qarağıdallar 1 manat 50 qəpiyi idi. Kətələr 2 manatdır, göy kətəsi var, xama ilə falan belə. Çox dadlıdır, çox xoşuma gəldi. Həqiqətən çox ləzzətlidir, amma qarğıdalını sevmədim, nə yalan deyim. 2 manat idi, düzdür? Hə, özə xama ilə də verirlər, yağla da verirlər. Dedim də da. Ağıl ol da. Hə. Pilləkənlərimiz başladı. 300-ə? 300 neçə idi, yoxsa 290 neçə? Elə çox deyil. Nəsə də, oxşum əlincədən sonra heç nə. Hələ
Bizim Kəpəz dağına qalxmaq fikrimiz var idi. Sadə 3000, ha? 3000. 3000 neçə metr idi? Prosta bu videomuzda dedik artıq dağ məsələsi hələlik qalsın. İnşallah gələn səfərlərimizə. Deyirəm, gələn Hindistanlı buralara gəlib çıxmayıb. Xala itən Hindistanlının deyir, görəsən buralara gəlib çıxmayıb. Yol üstü deyəsən, jackpot da aparmaq istəyir. Bura hədinin artıq dikdi. Əlincə qalsın qalxanda, hələ çox dik deyildi, ha? Dik idi, yemək yiyib çıxmamışdıq. Plus da yemək yedik, məyən demişdim. Yemək yemeyək, amma çox acmışdıq. Məcbur yeməli olduq. Nə qədər adam halazdı aşağıda. Qalxa bilməyib gözlədi. Biz şükür, dirənmişik, hələkirək. Subhanallah, necə gözəldi. Həqiqətən əziyyətimiz bu mənzərəyə dəyərdi. Dəyərli izləyicilər, çox şadıq ki, bu mənzərələri, bu gözəllikləri sizə çatdırdıq. Həmişə deyirəm, zəhmət olmasa kanalımıza abunə olmağı unutmayın. Artıq 100K-ya 100 min ailə olmağa çox az qalmışıq. Yəni, videoya baxan kimi düşdüm, nə abunə bastın çıxdı, yəni çox asan bir şeydir. İnşallah növbəti videolarda görüşərək edək. Nəsə, Sadıq, getdik. Yox, keçəcəm iş. Oha. Görürsən, dirən mənə. Keçmişdin yaman. Oha. Ay, yavaş, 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 yavaş. Yavaş. İncir out. Bu da Azərbaycan brendidir. İncir out. İncir mürəbbəsi yəni. Ay. Qazan qabiliyyəti olsun. Möhtəşəm iş oraya gətirəm.